kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukraynanın paytaxtı Kiyevdə müstəqillik günündə həlak olan əskərlərin məzarları başında rəqs videosu çəkən iki bacı saxlanılıb. Bir qaz xarici mənbəyə istinadən xəbər verir ki, sosial şəbəkələrdə yayılan və böyük reaksiya alan videoda bacıların əskər məzarları önündə rəqs etdiyi görünüb. İki bacını alçatmağa görə 5 il həbs cəzası gözləyir. Bir saat ərzində təhlükəsizlik qüvvələri qadınların yerini taparaq polis bölməsinə gətirib. Video daha sonra sosial şəbəkədən silinib və şübhəlilərdən biri Instagram hesabı üzərindən üzr istəyib. Qızlar atalarının 2022-ci ildə Rusiya və Ukrayna hərbiçiləri arasında şiddətli toqquşmaların baş verdiyi İzyum şəhəri yaxınlığında öldürüldüyünü deyib. İki bacı atalarının məzarını ziyarət etdiklərini iddia ediblər.